Əvvəla ondan başlayaq ki, Azərbaycanda gender balansı təkcə parlamentdə pozulmur. Beynəlxalq təşkilatların hesabatlarında Azərbaycan gender bərabərliyinin pozulduğu ölkələr siyahısındadır. Gender məsələlər üzrə ekspert İlahi Sadrova bildirir ki, dövlət üzərinə düşən öhdəliyi yerinə yetirmir. Hətta parlamentdə belə bu bərabərlik qorunmur. Gender bərabərliyinin pozulduğu əsas amillərdən biri də qızların erkən nikahlara cəlb olunmasıdır. Ekspert qeyd edir ki, erkən nikahlar daha çox Respublikanın cənub bölgəsində geniş yayılıb. Seçim az olanda, dar məhdud çərçivədə olanda təbii ki, siyasətə gətirilən xanımlar da azlıq təşkil edəcək. Yəni, istəyir parlamentdə olsun, istəyir dövlətin digər strukturlarında olsun, fərq eləməz. Parlamentdə olan məsələ də məhz bu ilə bağlıdır. Ona görə yox ki, Azərbaycanda proseslərdə iştirak edən qadınların sayı o qədər azdır ki, onlar parlamentdə təmsil olunmasın. Ona görə deyil. Məhz seçim məsələsi var ortada. Əgər yönlənsələr digər siyasi institutlara və seçim ədalətlə aparılmış olarsa, təbii ki, parlamentdə də təmsilçilik, yəni gender balansı qorunmuş olar. Əgər bugün qadınların hüquqları, qadınların haqqları, məhz qadın olduqları üçün ölkədə tapdanırsa, qadınlar qadın olduqlarına görə diskriminasiyaya məruz qalırsa, təhsildən yayındırılırsa, üzərlərində hegemonluq ailə üzvləri, atasımı, qardaşım özündən böyük olan hegemonluq göstərirsə, mən deyirəm deyə bu belə olmalıdır. Yəni, mən tutalım, bu dəqiqə ən geniş yayılmış problemlərdən biri də nikahlara, belə deyək, az yaşın nikahlara zorlanmasıdır qızlarımızın, təhsildən yayındırılaraq nikaha məcbur edilməsi. Halbuki, onda belə qanun pozuntusundan söhbət gedir. Təkcə sosial bərabərlikdən yox, qanun pozulmasından söhbət gedir. Bugün yerlərdə elə bölgələrimiz var ki, məsələn, Yevlaqda bilirsiniz, lokal şəkildə yaşayan qaraçılar var ki, onlara ümumiyyətlə müdaxilə eləyə bilmir heç bir dövlət strukturları. Keyfləri istədiyi yaşda uşaqlar, qız uşaqlarını dərsdən yayındırırlar da, zorla ələ verirlər. Cənub bölgəsində çox da elə ucqar kəndlərdə, hədsiz dərəcədə çox da elə faktlar. Şimalın özündə olsun, şimal tərəfdə. Yəni, dövlət strukturları öz görevlərini düzgün yerinə yetirmədikləri üçün, onların, qadınların sosial hüquqlarını qoruya bilmədikləri üçün, sonda gəlir, çıxır məhz yüksək pilləyə, gəlir elə bir, indi sizin mənə verdiyiniz sual ortaya çıxır ki, nəyə görə parlamentdə qadınların təmsilçiliyi az olur, nəyə görə dövlət nə eləməlidir ki, gender balansını təmin eləsin. Dövlət bunu eləməlidir. Dövlət o nəzarət mexanizmini nəhayət ki, doğru düzgün işə salmalıdır ki, qadınların sosial bərabərçiliyi özünü hər sahədə göstərsin.